Ağalda təsərrüfat işlərinin uğurlu nəticələrini gördük, amma torpaqlardan qeyri-qanuni istifadə edənlər də var. Son bir ildə 39 qeyri-qanuni suyunu balıq gölü yaradılması səbəbindən 110 hektara yaxın kənd təsərrüfatına yararlı torpaq sahəsi əkin dövriyyəsindən çıxarılıb. Bu və digər faktları Əmlak Məsələləri Dövlət Xidmətinin əməkdaşları Ağdam, Bərdə, Tərtər, Yoranboy, Beyləqan, Ağcabədi, Füzuli və İmişli rayonları eyni zamanda Naftalan şəhər ərazisində aşkarlayıblar. Ağdamda keçirilən zona müşavirəsində o da qeyd olunub ki, bu ilin 4 ay ərzində adı çəkilən şəhər və rayonlarda torpaq qanunvericiliyinin pozulması ilə bağlı 939 hal aşkar olunaraq sənədləşdirilib və müvafiq orqanlara müraciət olunub. Qanunsuzluqların qarşısını almaq üçün həm də müfəssəl kadastr bazası qurulub. Müşavirədə torpaq qanunvericiliyinin pozulması hallarının qarşısının alınması üçün dövlət orqanları ilə birgə fəaliyyətin genişləndirilməsinin, təsirli tədbirlərin görülməsinin vacibliyi diqqəti çatdırılıb. Torpaqlardan iqtisadi cəhətdən səmərəli istifadə olunmalıdır. Bu məsələlər müşavirə iştirakçılarının diqqətinə çatdırıldı. Eyni zamanda torpaqların qorunub saxlanması və dövlət nəzarət sahəsində də müəyyən məsələlər müzakirə olundu. Yerlərdə torpaqların təyinatdan kənar istifadəsinə, müqavilədən kənar istifadəsinə yol verilməməsi xüsusilə vurğulandı.